Bayır Ölkən müəllim, bu 20 yanvar küçəsidir. Həmən ağaçlarda bu küçə boyu əkilib. Bir zamanlar hansı ki Horadiz şəhərində hansı ki su tapılmayan vaxtı burada İbrahim Hüseynov Sovet sədri işlədiyi zaman əlinin vedrə əlində su daşıyaraq o çınarları elə bir ki becərifdir. Bax bu çınarların hamısı bu yerdədir. Bax gördüyünüz o torpaq qat yavaş-yavaş sürdür. Bu yavaş bu torpaq qatların hamısı baxın. Baxın bax bu qalınlığında fikir verin bunun enliliyinə. Sür. Diametri hardasa 3 metr olan çınar ağaçları. Bunu nə külək yıxa bilərdi? Adın gəh qasırğı ilə bağladılar ki, onun üçün kəsdik. Gəh nə bilim nə adını qoydular. Bu küçənin hamısı bax çınar ağaçları idi. Bu küçə sağ tərəf, bax getdiyimiz sağ tərəf, bax əlim istiqamətində hamısı çınar ağaçları idi. Baxın. Baxın bax çınar ağacının kəsilməsinə. Fikir verin. Bax kəsilib. Necə kəsilib? İndi də onun üstünü istəyirlər ki, plitə ilə və yaxud da asfalt döşəmələrlə döşəsinlər, yerini izin itirsinlər hətta belə. Yəni bu insanlar artıq Horadiz şəhərində insanların, baxın, baxın indi burada sırayla başlayır, hamısı çəkilən, baxın, bax çəkiləm, baxın, hamısı kəsilmiş ağaçların kötükləridir, qalmış kötükləri. Baxın, hamısı həmən ağaçların kötükləridir, sür. Baxın, bax çəkirəm hamısı. Hamısı sırayla çınar ağaçları. Bax Gəncə şəhərində küçədə olan çınar ağaçları kimi kəsilmiş. Bax 100 yaşa malik, 100 əsrə malik ömrü olmuş çınar ağaçları idi. Hansı şələsi vardı diametri 3 metr boyunda. Baxın, baxın. Hamısı sap-basaq çınar ağaçları, hamısı da kəsildi. Öncə ağır texnikadan istifadə edərək kranlar vasitəsilə onların yarı hissəsi kəsildi. Yarıdan da sonra dibindən bax bu cür vəziyyətə salındı, kəsilibdir. Yerində itirmək üçün plitə döşəmək istəyirlər. Hətta onun üçün plitələr də gətirilib. Baxın, bax hamısı kəsilib bir-bir. Baxın. Baxın, Horadiz şəhərində artıq demək olar ki, hətta bu demək olar ki, Horadiz şəhərində ermənilər işğal etdikləri zaman burada bir dənə də olsun ağaç qalmamışdı. Bir dənə də olsun. Hamısını yandırmışdılar. Amma bu xan çınarlarına toxunmamışdılar. Xan çınarları hal-hazırda, yəni ki, bax, indiki vəziyyətdə, bax, Horadiz şəhərində bu günlərsiz, yəni 3 gün ərzində